çalışmalarla riyazi silsiləsindən 30-cu çalışmamız. logarifm 14 əsasdan 7a, logarifm 14 əsasdan 5b olduğu halda logarifm 175 əsasdan 56-nı hesablamaq tələb olunur bizdən. Nəzərə alsaq ki, bizdə logarifmlər verilən logarifmlər 14 əsaslıdır. Onda axtarılan logarifmi də həmin əsasə gətirməyəcəyik deyək də zəxtinəli yenə əsasə gətirmək və ya eyni əsasə gətirmək formuma çıxdırırıq. Bunda logarifm 14 əsasdan 56, logarifm 14 əsasdan 175. Logarifm 14 əsasdan 56-nı yazaq 14 vur 4 şəklində logarifm 14-də 175-i yazaq 25 x 7 şəklində. Logaritm altı ifadədə vurma əməli olduğu üçün biz onu toplama şəklində göstərə bilərik. 14 və 3-dan 4. Aşağı doğru qəbul edəndim. Loqaritma 14 dəsəsdən 14 1. 2-nin kvadratı yazsaq, 2-nin qarşıyə hasil şəklində göstərməyə olar. 14 əsasından 2. 5-in kvadratı göstərsək, qarşıyə kimi vermək olar ki, loqaritm 14 əsasından 5. Loqaritm 14 əsasından 7 hərəkət saxlayırıq. log14(stan 5 bədi 2 bə. a də verilişə diqqət eləsənizə görə 1 üstə gələk 2 vurulsun log14 əsasdan 2-ni əvəzinə yazırıq log14 əsasdan 14 bölə 2 14-ü dağıdırsız istəyirəm 14 bölə 7. 14-ü 7-yə bölsəm 2-nin kökünün 2-i olacaqdır bu. Onda şurada a + q b yuxarıda 1 + çevrilsin loqarifm 14 əsasdan 14 - loqarifm 14 əsasdan 7 a + q b 1 loqarifm 14 əsasdan 14 1 çevirsəm 2 və də siz birlə toplayaq bir də belə yazaq 3 minus 2-ni biz bura gətəyəm onda olur 2